Tədqiqatçılar piyləmədən əziyyət çəkən insanların idmanla məşğul olduğu zaman qarın yağlarının tərkibini dəyişdiyini, sağlam enerji deposuna döndüyünü sübut edib. Michigan Universitetinin kinesiologiya məktəbində məşq fiziologiyası professoru Jeffrey Horowitz, yağın qədri bilinmir, dərimiz altında yığılan yağlar həyat enerjimizi saxlamaq üçün depodur, deyib. Nature Metabolizm jurnalında dərc edilən yeni araşdırmada Horowitz və komandası müntəzəm aerobik məşq edən, piylənmədən əziyyət çəkən insanların qarın yağ toxumasının göstəricilərini araşdırıb. Tədqiqatda 12 kişi, 12 qadın iştirak edib. 2 il ərzində piyləmədən əziyyət çəkənlərin yarısı həftədə ən azı 4 dəfə məşq edib. Digər yarısı isə oturaraq həyat tərzi keçirib. Nəticədə iştirakçıların bədənindəki yağlardan nümunə götürülüb və məlum olub ki, idmanla məşğul olanların piyinin tərkibi tamamilə fərqlidir və ürək damar xəstəliyi, diabet riski yaratmayacaq keyfiyyətlərə malikdir. Arıqlamaq istəməsəniz belə, piylərinizin zərər verməməyi üçün idmanla məşğul olmağınız məsləhətdir deyə tədqiqatın müəllifi bildirib.